törədilmiş cinayətdir. Bu cinayət cəzasız qalmamalıdır. Ermənistanın hərbi siyasi təcavüzü dünya ictimaiyyət tərəfindən iddiam edilməlidir. Beynəlxalq təşkilatlar, dünya dövlətlərinin parlamentləri, Ermənistan Respublikasının Azərbaycan torpaqlarında törətdiyi hərbi cinayətə, Xocalı faciəsinə, əsil soyqırım hadisəsi kimi beynəlxalq siyasi hüquqi qiymət verilməlidir. Söyləsəm, bu dərdim dağlardan ağır. Namərdlər yoluma daş dığırladır. Dağıldın kənd bəkənd, çadır ba çadır. Bəs kimdən inciyim, küsün Xocalı? Uyuyan kəsləri yuxudan ayılt. Qəlbimdə alışan həsrəti soyut. Qayıt, sən yenidən özünə qayıt. Bu sevinç qoy olsun bəsim, Xocalı.